Bugün millət vəkillərinin qaldırdığı daha bir məsələ yaxın qohumlar arasında etibarnamənin ləğv olub. İndi təklif var ki, bir çox dünya ölkəsində çoxdan ləğv edilən bu sənəd bizdə də tələb olunmasın. Bəzilərinin ürəyincə olan bu təklifi müsbət qarşılamayanlar da var. Odur ki, yaxın əyləşin, maraqlı məqamlar var. Tutaq ki, 2-3 yoldaş oturub, yaxud ata oğul oturub, birdən onun avtomobilini götürüb harasa getmək istəyir. Vacib buna lazımdır. Deyir ki, avtomobili ver, mən gedirəm, tutaq ki, bir yarım saatlik, bir saatlik hansı işit alınca. Gələk bu gedən notarial qaydada onu rəsmiləşdirə, sonra öz avtomobilini verək ki, onun dostu yaxud kimsə sürsün. Avtomobilim var, amma etibarnamə verməsən, demirəm dost tanış, heç öz ailə üzvlərinin onu idarə edə bilməz. Bu isə bir çox hallarda narazılıqla qarşılanır. Etibarnamə nə lazımdır? Olmasa daha yaxşı olar. Belə götürəndə büdcəyə ziyandır. Bu maşını verirəmsə, maşının içində tex pasportu ondadırsa, etibarnamə ehtiyac yoxdur. Yox, düzgün deyil. Etibar eləməlisən. Elə oğul var, heç atası onu etibar eləmir. Hazırda etibarnamənin məcburiliyi prinsipini yığışdırmaq lazımdır. Dünyanın inkişaf eləmiş ölkələrində, məsələn, hətta Rusiyada, qonşu Gürcüstanda, Türkiyədə etibarnamə deyilən bir şey yoxdur. Hər kəs öz avtomobilini başqa adama verə bilər, sürücülü hüquq olsun, sərxoş olmasın və bu zaman sadəcə qeydiyyat şəhadətnaməsini verir ki, albında qoy cibinə, yolda saxlayıb eləyən soruşan olsa, göstərirsən ki, mənim avtomobilini, amma mən özüm vermişəm sənə. Mən düşünürəm ki, Azərbaycanda da buna keçməyin vaxtı. Ekspert deyir ki, beynəlxalq təcrübədə uzun illərdir ləğv olunan, bəzi ölkələrdə isə ümumiyyətlə tətbiq edilməyən bu sənədin ləğvi pis heç nə vəd etmir. Suallar çıxa bilər ki, bəs qayda pozuntusu törədəndə nə olacaq? Qayda pozuntusu törədəndə qayda pozuntuları iki cür qeydə alınır da. Ərazidə xidmət edən polis qeydə alanda bunu o saxlayır, sükan arxasında kimisə cərbəni ona yazırlar. Elektron vasitələrlə qeydə alanda adamın adına tutaq ki, elektron qərar göndərilir. Adam da ərizə verir ki, maşını mən sürmürdüm, filan kəs sürürdü. Konkret adı ilə, soyadı ilə göstərir. Mən maşını vermişim, dostum filan kəsə o sürürdü. Burada da heç əslində problem yoxdur. Hazır ki, qaydalara əsasən başqasının avtomobilini etibarnamə olmadan idarə edən şəxs 40 manat cərimə edilir. Bəzi hallarda isə bu, ümumiyyətlə, avtomobil qaçırma kimi qəbul edilir. Aysel Nəbiyeva, Namiq Abdullayev, ARB Xəbər.